Bəli, bugünkü bəhsimiz səbəb-nəticə rabitəsi barəsində olacaq. Səbəb-nəticə adətən insanlar arasında biraz yanlış formada təsəvvür olunur. İnsanlar arasında bir şəxs hansısa bir işi görəndə və yaxud da bir prosesi həyata keçirəndə 4 dənə ən azı burada faktı nəzərə alırlar. Birinci, o işi görən və yaxud da əgər hansı bir şeyin digər şəxsə verilmə prosesidirsə, birinci verən və yaxud da işi görən. Düzdür. İkinci, qəbul edən. Mən bu qələmi kiməsə verirəmsə, mən bunu bağışlayan, bunu verənəm. Biri isə onu qəbul edən. Bu iki tərəf. Ondan sonra o işin özü, o prosesin özü buna vermək və yaxud da görmək bu artıq işin özüdür. O hərəkətlər, hansısa bunu götürdüm, o şəxsə verdim, bu prosesin özü. Dördüncü isə verilən əşya və yaxud da nəyisə vermiş isə onun özü. Deməli, bu qələmi verən şəxs, bu qələmi götürən şəxs, üçüncü, bu prosesin özü, bu vermək, bu qələmin ötürülmə prosesi, dördüncü isə bu verilən əşya. O da bu misalda qələmdir. Ən azı 4 dənə bu faktı hər hansı bir prosesdə biz bunu nəzərə alırıq. İndi gərək bunu tətbiq eləyək səbəb və nəticə prosesinə. Biz burada həqiqi səbəb-nəticədən danışırıq. Əvvəlki bəhslərdə dedik ki, səbəb-nəticənin müxtəlif formaları var. Zəmini hazırlayan səbəbi də var. Biz isə burada danışırıq həqiqi fail səbəbindən. Həqiqi fail səbəbində bu 4 faktı nəzərə alırıq. İndi gələk, həqiqi fail səbəbində görək vücud bəxş edən, yaradan səbəb-nəticə prosesində bunlar, bu 4 faktorlar necə düzülüb? Yaxşı? Deməli, ilk olaraq qəbul edən bu ikinci, bir də verilən əşya, bu dördüncü. Bu ikisi arasında bir rabitə və əlaqəni təhlil edək. Baxıb görəcəyik ki, həqiqi vücud bəxş edən səbəb-nəticə rabitəsində, axı biz əvvəldə də dedik ki, bu yaradılış aləmdə əsalət vücudlandı və mahiyyət vücudun üzərinə ariz olunmuş, əqli təhlil nəticəsində ələ gələn bir anlayışdır. Yəni, həqiqətdə hər nə varsa onlar vücudun formalardır, vücuddur. Bu səbəb-nəticə də aydındır ki, vücudda baş verir. Bu əvvəlki bəhslərdir. Və bu verilən həqiqət də nədir? Vücuddur. Qəbul edən də nəticədir, məlul. Məlul səbəbdən verilən əşya da vücuddur. Deməli, vücudu alır. Düzdür, mahiyyəti yox, vücudu alır. İndi biz, bax, bu əvvəlki bəhslərin xülasəsidir. Bunun əsasında bir təhlil edirik. Bu qəbul edən, yəni məlul, yəni nəticə, bir də verilən əşya bizim bu misalda bu vücuddur. Bunların arasındakı rabitə necə rabitədir? Bu ikisi ayrı bir şeydir, yoxsa eyni bir şeydir? Əgər desək ki, buna bir misal çəkirəm. Bu nədir? Bu vücudu verən. Biz burada misalımıza uyğun olaraq çəkək. Bu səbəb. Bu nəticə. Düzdür. Buna verir vücudu. Bu da vücud. Neçədən amil oldu? 3. Bir də ki,
proses neçə amil oldu? 4. Buradakı misallardır. İndi baxırıq. Bu vücud bir də nəticə. Əslində biz bu ikisini təhlil edəndə baxıb görürük ki, bu ikisi ayrı bir şey ola bilməz. Yəni, nəticə ayrı olsun, vücud da tamam ayrı bir şey olsun. Bu ola bilməz. Ona görə ola bilməz ki, bu ona görə ola bilməz ki, əgər fərz eləsək ki, nəticə vücuddan ayrı bir şeydir, yəni vücud səbəbin bu nəticəyə verdiyi bir həqiqətdir. Əgər bu ayrı bir şey olsa, onda biz nəticəni vücud verilməmişdən əvvəl mövcudiyyətini və müstəqilliyini qəbul etmiş oluruq. Əslində isə səbəbdən bu vücudu almaqla mövcud olub və belə deyil ki, bu qəbul edən ayrı bir şəxsdir, bu qələm də ayrı bir şəxsdir. Mən bu qələmi götürəm, verirəm ona o insan. Bu maddi aləmdə bu 4 faktor, 4, hər hansı bir prosesdə bu 4 faktoru biz axtarırıq və bunları tapırıq, bu mövcuddur. Ancaq bizim dediyimiz bu fail səbəbində, bu yaratma və vücud vermə məsələlərində, prosesində, burada vücud və nəticə əslində baxıb görürük ki, bu ikisi eyni bir şeydir. Və səbəb əslində nəticəyə vücud verdi deməklə, biz demək istəyirik ki, səbəb nəticəni yaratdı. Yəni, onun vücudu verməsi əslində nəticəni əmələ gətirməkdir. Və belə bu dediyimiz kimi, ikisi bir-biri ilə ayrı bir şey deyil. Aydındır. Bu, əqli təhlil nəticəsində məlum olur və həmçinin bu dediyimiz mövzuları, əvvəlki bəhsləri tamlığı ilə təsəvvür edilsə, burada məsələ aydın olur. Deməli, bu ikisi aydın oldu ki, bunların ortasında bir xətt yoxdur. Və bu əslində elə bu nəticə və vücud ikisi eyni şeydir. Sadəcə o, biz təhlildə zehnimiz bu ikisini bir-birindən ayırır. Yaxşı, indi gələ bu proseslə əlaqələndirək. Görək, bu ikisi birdir prosesdə o icad etmə, yaratma deyək, o vermək və yaxud da görmək. Bu özü ayrıdır, yoxsa bu ikisi ilə bundan eyni bir şeydir. Əgər desək ki, bu proses də bundan ayrıdır, biz hansı bir qələmi kiməsə verəndə, burada proses ayrı bir şeydir. Mən bu qələmi götürürəm, o şəxsə verirəm. Prosesin özü, vermə prosesi verilən və qəbul edən və verəndən ayrı bir faktdır. Burada isə biz yenə də bunu ondan ayrı təsəvvür eləyə bilmirik. Ona görə ayrı təsəvvür eləyə bilmirik. Burada gərək yenə də biz nəticənin və vücudun müstəqilliyini qəbul etmiş oluruq. Və əgər desə, bu ikisi ayrı bir şeydir. Bu ona bənzir ki, səbəb bu proses nəticəsində hansısa bir kənar bir şeyi götürdü, nəyi, yəni vücudu, verdi nəticəyə. Hansı ki, biz əvvəldə dedik ki, bu 2 ilə 4-ün özü əslində bir şeydir. Burada bölgünü biz apara bilmərik. Ona görə prosesin özü də əslində bunlarla eyni həqiqətə malikdir. Aydın oldu. Və bu misalda vücud yaratma və həqiqi fail səbəblərində səbəb nəticəni yaratdı. Bu o demək deyil ki, hansısa kənar bir vücudu götürdü, nəticəyə verdi. Onu yaratmaq, yəni o nəticəni əmələ gətirmək, ona vücud bəxş eləmək. Bu özü elə prosesin özüdür. Sadəcə olaraq biz mövzunu təhlil edəndə insan zehni onu parçalayır 4 hissəyə və maddi aləmdə olan o 4 hissəni tətbiq eləyir, bax bu misallara. Aydındır. Və biz görürük ki, burada əslində 2 dənə element var. Biri nəticə, digəri isə səbəb. Bu ikisini təbii ki, birləşdirə bilmərik. Ona görə ki, əgər birləşdirsək, burada yalnız səbəb olsa, səbəb nəticədən danışmağın mənası olmur. Və 2 şeydən danışırıqsa, biri səbəbdir, digəri nəticədirsə, mütləq olaraq bu ikisi bir-birindən fərqli bir şey olmalıdır. Yoxsa o prosesin özünü biz buna nisbət verə bilmərik. Digər tərəfdən heç bunun özü də səbəb adlandırılmaz. Təsə elə bir şeydir. Ya bu səbəbdir. Yaxşı, nəticəsi nədir? Həm özü səbəbdir, həm özü də nəticədir. Bir şey özünün səbəbi ola bilməz. Həmişə
səbəbdirsə özündən kənar olmalıdır ki, səbəb və nəticə anlayışı həqiqət tapsın. Əgər bunların xaricdə söykənəcəyi bir real vücud olmasa, səbəb nəticə anlayışından danışmağın yeri yoxdur. Bir şeydir. Buna biz səbəb və yaxud da nəticə deyə bilmərik. Səbəbdirsə, mütləq olaraq ikinci bir şeyi də təsəvvür eləməliyik ki, bu nəticə olsun, bu özündən fərqli bir şey olsun. Aydındır. Ona görə burada əslində iki bir şey olur. Biri səbəb, digəri nəticə. Sadə bir bunu anlamaq üçün misal, biz günəş misalını vura bilərik. Günəşin şüası, yəni günəş şüanı yaratdı. Günəş şüaya nəticədir. Biz burada 4 dənə hissə görmürük ki, günəş ayrı bir şeydir, şüa ayrı bir şeydir. Günəş şüanın vücudunu götürür, o şüaya verir. Burada da o prosesin özü de kənar bir. Belə olmur. Günəş özü şüanı yaratması, elə ona vücudu verməsi, birbaşa onun özündən xaric etməsidir. Aydındır. Şüanın vücudu da tamlığı ilə günəşə bağlıdır. Bu misalda da onun kimi. Orada ancaq günəş var və şüa var. Bu misallarda da bu vücud bəxş edən faillərdə də ancaq bir nəticə var, bir də səbəb. Görürsünüz, biz zəmini hazırlayan bina və bənna misallarını burada biz gətirmirik. Çünki orada artıq bu 4 faktoru görürük. Bina və bənna misalları bənna binanın səbəbidir. Bu maddi aləmdə keçərli olan səbəbdir. Qeyri-maddi aləmdə və real fail səbəblərində bina və bənna məsələsi kimi yanaşmaq lazım deyil. Və biz orada da dedik ki, bənna binanın zəmini hazırlayan səbəbidir. Vücud bəxş edən fail səbəbi deyil. Hansı ki, bizlər vücud bəxş edən fail səbəbindən danışırıq. Yəni, misalla bu misalı səhv salmaq lazım deyil. Həqiqi səbəb-nəticə rabitəsində ancaq iki şey var. Bir səbəb, bir də nəticə. Buradan da aydın olur ki, nəticə bu məlul. Bütün vücudu ilə səbəbdən səbəbə bağlıdır. Və bütün həqiqəti ilə öz vücudunu səbəbdən əldə eləyir və nəticə səbəbin zəiflədirmiş vücududur. Nəticə səbəbin bir növ vücud aləmində təcəllisidir və bunlar bir-birindən heç bir zaman qopuq və ayrı bir şey deyil və səbəb nəticənin bütün kamilliklərinə ən üstün dərəcədə malikdir. Əgər malik olmasa, onda bu onun səbəbi olmaz və dediyimiz kimi burada vücudu bir rabitə də bunlar arasında onda yaranmaz. Özünü daha aydın başa düşülməsi üçün bir misal da çəkirəm. İnsan öz beynində hansısa bir təsəvvürləri canlandırır. Düzdür? Bu təsəvvürləri canlandıranda burada insanın nəfsi və o təsəvvürlər. Bax, bunlar arasında səbəb-nəticə rabitəsi var. Zihnimizdə bizim yaratdığımız hansısa bir personaj, o bizim nəfsimizin, bizim ruhumuzun nəticəsidir, məluludur. Biz onun səbəbiyik. Düzdür? Burada 4 şey olmadı ki. Burada bir nəticə var, hansı ki zihnimizdəki personaj, bir də onun nəyi var? Səbəbi var. Və burada o personajı nəfsimizin yaratması, onun vücudunu yaratmasıdır. Ona vücudu verməsi onu yaratmasıdır. Onu icad etməsi də yenə də hansısa bir hərəkət eləyim, kənar üçüncü bir elementi götürüm, ikinci bir elementə verim, belə bir anlayış da orada yoxdur. Yəni, onu mən artıq yaratdım. Fikrimi ondan çəkdim, onu məhv etməkdə, diqqətimi ondan yönəlməklə bu nəticə, belə deyək, haradan gəlmişdirsə orada getdi. Tamamilə yox oldu. Və nəfsin o personajı yaratması üçün o personajın bütün xüsusiyyətlərinin özü malik olmalıdır. Aydındır, ən üstün bir dərəcədə o vücudun kamilliklərinə özü malik olmalıdır. Əgər o vücudun kamilliklərinə özü malik olmasa, onu yarada bilməz. Aydındır, onu yaratdı. Və burada bir məqam da var. O da budur ki, burada bu prosesdə biz o personajın nəfsdən ayrı olmadığını görürük. Yəni, onu ilə tam eynidir, digər tərəfdən ondan ayrıdır. Ona görə ayrıdır ki, bu personajdır, bu onu yaradan nəfsdir. Ancaq bir tərəfdən də eynidir. Yəni, bu ondan qopuq deyil. Aralarında vücudu fasilə yoxdur. Məkan fasiləsi yoxdur. Hər hansı bir maniyə yoxdur onların arasında. Onlar o cəhətdən eynidirlər. Ancaq digər tərəfdən də iki şey olduqlarına görə bir-birindən də bunlar ayrıdırlar. Digər tərəfdən də nəfs onu yaradanda özündən hansı bir hissəni vermədi.
Bir plastilin deyil ki, ondan bir figur yaranında bir insanı oradan qırırıq. Bu azalır, bu çoxalır. Nəfs onu yaratmaqla, milyard dənə o cür personajı zehnində bu yaratsa, yenə də özü azalmır. Yenə də özündən nəsə itirmir. Düzdür? Nə qədər yaratsa, yenə də özündədir. Və özündəndir. O da yenə də özünə də sonunda qayıdacaq. Necə ki, onun özündən gəlib, elə də özünə qayıdacaq. Aydındır, ikilik var, acı eyni zamanda da burada eynilikdir. Bu misalı Xaliqin məxluğu yaratmasına da yönətmək olar. Xaliq məxluğu yaradanda da bu oturub göydə, səmada, haradasa insanları burada yaradır, aralarında məkan var, zaman var və bu dörd faktor var, biz bu cür təsəvvür eləyə bilməliyik. Bu cür düşünmə yanlışdır. Çünki nəfs beynindəki personajı yarandığında kənardan nəsə götürsün və burada hansı işləri icra eləsin, bir dənə bir şey yaratsın, bu cür olmur. Onu sadəcə olaraq icad eləyir. Bir anın içində ona ol deyir, o da olur. Yox etmək istəyəndə də diqqətini ondan çəkir və o yenə də əvvəldən heç nə olduğu kimi sonradan da heç nə olur. Aydındır. Və burada bir qeydi də demək istəyirəm. Biz burada dedik ki, mütləq olaraq bu 4002-də tamamlanmalıdır. Biri səbəbdir, digəri isə nəticə. Yəni, bunların dediyi ki, qəbul edən, vermək o prosesin özü bu yoxdur, verilən əşya bu da yoxdur. Yoxdur, yəni əslində elə bu verilən əşyanın özü qəbul edəndir. Və o nöqtə nəzərdən 3-4 burada hamısı silinir və bu prosesdə səbəb-nəticə prosesində ancaq 2 amil qalır. Bir, o işi görən, verən, yəni fail prosesin başında duran, bir də bu səbəb, bir də ki, bu qəbul edən nəticə. Bu oldu səbəb, bu oldu nəticə. Düzdür, iki dənə faktor oldu. Bəziləri bu təsəvvüf məktəbində, bəziləri bu ikisini də birləşdiriblər və bunlar arasında deyiblər ki, səbəb nəticə də əslində bunlar da elə ikisi bir şeydir. Yəni, bu aləmdə ancaq bizlər yaradan var. Digər varlıqlar əslində bu heçdir. Bunları biz yaradanın müqabilində bir nəticə olaraq təsəvvür eləyə bilmərik. Və yaradılış aləmində irfanın məqsədi odur ki, yaradılış aləmində yalnız bir vücudun olduğunu və onun müqabilində olan məxluqların əslində də özünün ilğım olduğunu, heç nə olduğunu dərk eləməkdir, dərk elətdirməkdir. Və bu səbəb-nəticə rabitəsində də yalnız bir amil olur. O da səbəb. Və nəticə yoxdur. Bunu da deməli, onlar üstündən xətt çəkirlər. Bu dörd faktordan ancaq birini qəbul edirlər. O işi görən, o vücudu verən, vücudu vacib olan. Ondan başqa da heç bir şey yoxdur. Mən ona görə bundan əvvəlki qeydi dedim ki, biz burada, əgər buna səbəb deyiriksə, mütləq olaraq bu səbəbiyyətin düz olması üçün bir nəticəni də təsəvvür eləməliyik ki, biz buna deyək, bu səbəbdir. Yaxşı, nəyin səbəbidir? Bu nəticənin səbəbidir. Yəni, nəticə olduğuna görə biz hər hansı bir failə səbəb nisbətini, anlayışını veririk. Əgər nəticə olmasa, səbəbiyyətdən danışmağın mənası olmaz. Düzdür? Ata, birinə ata deyirsə, deməli, onun övladı var. Övladı yoxdursa, ona ata nisbətini verə bilmək. İnsan deyə bilərik, şəxs.